Gəlmişik, qəbirsanlıqdan keçmişik. Bax burada da Ağalar uşağının evləridir. Rəhmətli Sabir dayıcıların evləridir. Nə bilim, valla dəqiqliklə mən tanımıram o qədər də. Deyin, Nəsir dayıcılın evi oradadır, yolun altında. Namətçilin evləri oradadır. Namətçilin, içindən gör nə boyda ağac. Valla Nəsir dayıya rəhmət eləsin. Yolun üstdəki, bax o qəhrəman dayıcılın evidir. Onu tanıyırdı. Qardaş dayıcılın evləridir. O laf yuxarıdakı, o da görkən Sərdar müəllimin evidir. Hə, o deyil. Onun yuxarıdakı da Ağacılın evidir. Ağacılın evi oradadır. Hə, buradadır. Yuxarıdakı Ağacılın evidir. Bu, Bərdəki Pənahın evi olmalıydı yazığın. Pənahın evi yoxdur. Pənahın yox, deyil. Pənahın evi oradaydı. Pənahın yox. Ədalət müəllimin evi oradadır. O, içindən ağaç bitən. Yox, yox, bu Ədalət müəllimin evi olmalıdır. Qaraqızın yoldaşının adı nə idi? Rəhmətə getdi. Qaraqıza rəhmətə getdi. Yox, bilmirəm. Onların. Allah rəhmət eləsin. Onların evi olmalıdır. Bax, burada keçə bilmirik. Dərə elə vəziyyətdədir ki, yəni buradan belə görsənir. Biz bura güclə gəlib çıxmışıq. Bura qədər, inansın, sinəmizə qədər otu yara-yara gəlmişik. Saat 10-dan çıxanıq Qorçudan, maşından gəlmişik kəndin girəcəyinə. Aşacaqda maşını saxlamışıq. Abbas Əlməlimin evinin yanına tam bir tər qaldırdıq. Orada da yolda ağaçlar bitirdi, kölkös maşından hündürdü. Oradan keçə bilmədik. Heç kəndin içinə girə bilmədik, öz evlərimizi girib çəkə bilmədik. Oradan da qara günə ilə fırlanmışıq. Kemal Dağcılın evinin yanı ilə, Zəfər Ulanın azada oralara baxa-baxa. Buraları gəzə-gəzə gəlib çıxmışıq. Qəbirsanlığa, qəbirsanlığı çəkdik. Buradan da indi keçmişik bura. Bax, burada Ağalar uşağı kəndidir. Belə. Buranı da çəkdik, o da naməçsizin deyil orada. Evimiz orada. Evimizin içində görsən nə boyda. Ağaçlar bitibdi. İki ev hündürdük qalmışdı. Evdə paralanıbdı. Hə, yəni oranda baxmayan evlər hamısı eyni bir şeydir. Eyni vəziyyətdədir. Burada kəndin qabağı. Deyha, ay çiləsi. Ay çiləsi. Pir görsən mi? Pir görsəniz. Pir görsən mi? Yox, orada deyil pir. Yox, pir bu yüzdədir. Ora Ağalar uşağını adlasa oradan görsən hələ. Sərt günəyə baxın. Sərt günəyə elə sərtliyini saxlayır. O yuxarıda, Gür bulaqdan aşağıda, orada gül bitibdir. O gülə bir baxın. Bax, yaxınlaşdırıram. O gülə baxın, görün ora. Sabahları inşallah görək vaxt eləyib. Çala ondan sonra pirin boynuna, oralara piri ziyarətə getməliyik. Bax, onda gedib oranı çəkəcəyik. Allah verdi yüzbaşının yurdundan biraz yuxarıda. Bax, o gül orada bitibdir. Bilmirəm nə dərəcədə sizə göstərə bildim. Bax belə, günlərin atıqlə gəlmişik. Buraları ziyarət eləməyə, bu dağları, bu yerləri, bu yurtları. Şükür olsun. Allah qismət eləsin, Allah nəsib eləsin. Hamı gəlsin, hamı. Evinə yıllar, onda kənd olar kənd. Namədə inşallah gələrsən, evinə gəlsin. Qatarda, cəhənnəm dərə. Bəli, baxın. Cənnəti cəhənnəm dərə deyirlər, amma cənnət. Gözəl. Göz doymur baxmaqdan, Allah.